Türkdilli ölkələrdən olan gənclər yerini Avropalılara verib. Bugün Gəncədə Avropa Gənclər Festivalının açılış mərasimi keçirilib. Yüzdən çox Avropalı gənc Avropanın gənclər paytaxtında müxtəlif səpkili tədbirlərə şahidlik edəcək. 2016-cı ilin Avropa Gənclər paytaxtında Avropa Gənclər Festivalına start verilib. Festivalın açılış mərasimi Heydər Əliyev mərkəzində baş tutub. Əvvəl Gəncə 2016 Avropa Gənclər paytaxtına həsr edilən video çarx nümayiş etdirilib. Yığıncaqda Şəhər İcra Hakimiyyətinin, Avropa Gənclər Forumunun, Gənclər və İdman Nazirliyinin, Prezident Administrasiyasının, Gənclər Fondunun, Avropa Gənclər paytaxtı şəbəkəsinin nümayəndələri, yerli, eləcə də xarici fəal gənclər iştirak edib. Yüzdən çox Avropalı gənclərin iştirak etdiyi Avropa Gənclər Festivalı Gəncə 2016 Avropa Gənclər Paytaxtı İctimai Birliyin layihəsi əsasında təşkil olunmuşdur. Ümumilikdə il ərzində 43 layihə nəzərdə tutulmuşdur. Lakin möhtərəm cənab prezidentin imzaladığı sərəncamə əsasən bu layihələrin sayı 250-yə qalxmışdır. İl sonuna dək Gəncə bir neçə belə beynəlxalq layihələrə ev sahibliyi edəcək. Açılış mərasimində gənclərin inteqrasiyası, əməkdaşlıq üçün yaradılan belə platformaların əhəmiyyəti, mövcud problem və əldə edilən nəticələrin müzakirəsi, habelə birgə çıxış yollarının tapılması diqqət mərkəzində olub. Tədbirin müsbət tərəflərindən biri gənclərin ön plana çəkilməsi, onların söz sahibi olması, cəmiyyətin inkişafında önəmli rol almalarıdır. Burada yaxşı infrastruktur qurulub. Gənclər onlar üçün yaradılan şəraitdən istifadə etməlidirlər. Gəncədən sonraki növbəti paytaxtlar Bulqaristanın Varna şəhəri, 2 il sonra isə Portuqaliyanın Qaşqayış şəhəri olacaq. Mərasimdə Rio 2016 Olimpiadasında qazanılan yüksək nailiyyətlərə, eləcə də Gəncə şəhərində idmanın inkişafındakı xidmətlərinə görə bir qrup idmançılara fəxri fərman və hədiyyələr təqdim olunub. Onların arasında gümüş mükafatçısı Toğrul Əskərov və Paralimpiya çempionu Ramil Qasımov, habelə onların məşqçiləri Elçin Zeynalov və Əli Hacıyev və ilk Avropa oyunlarının gümüş mükafatçısı Amir Qasımov olub. Xəyalə Mürsəl, Emin Məmmədov, Elçin Rəhimoğlu, Gəncə.